Bu mənim ən böyük arzumdur ki, həyata keçir. Nəhayət Eurovision Azərbaycana yavaş-yavaş ən sürətlə daxil olur. Bu Eurovision havası da hiss olunur, Avropanın havası hiss olunur. Azərbaycanın paytaxtı bir neçə günlük Avropanın paytaxtı olacaq, musiqi paytaxtı olacaq. Bu hər bir vətəndaş üçün məncə ən super bir hadisədir. Mən bir vətəndaş kimi sevinirəm, bir Eurovision müsabiqəsinin azarkeşi kimi sevinirəm və Bakı şəhərinin sakini kimi sevinirəm. Mən hesab edirəm ki, bu gözəl bir şansdır hər birimiz üçün. Özümüzü Avropaya bir daha nümayiş etdirək. Sübut edək ki, biz super millət, super dövlətik. Şərif, sizə mikrofon isə Şərifə yaraşır. Xəbəriniz var? Şərifi mən çıxartmıram hətta. Şərif super şərifdir və bu şərifin artıq bir neçəsini mənə hədiyə elədim ən böyük azarkeşlərə. İndi hər dəfə yenisini alıram. Sadəcə düşünürəm ki, təkcə şərflə qutarmayacaq. Bu şərfin ətrafında böyük bir insan əməyi var. Bu şərfin Bakıda, bax, bu bayrağın ortada olmasının ən böyük qüruru məhz azərbaycanlıların, bizim cəmaatımızın, bizim xalqımızın, bizim dövlətimizin əməyi var. Bu çox heyrətləndirici bir faktdır. Birazdan səhnədəsiniz. Nəyini edəcəksiniz? Ürək sözlərimi deyəcəm, bir daha təbrik edəcəm hamını. Mən hesab edirəm ki, insanlar bu bayram əhval-ruhiyyəsini daxilən yaşamalıdırlar, daxilən başa düşməlidirlər. Ona görə ki, nə bilim, hesab edirəm ki, bu, biz öyrəşmişik, qələbələri biraz öyrəşmişik axır vaxtlar. Bizə bir sadə, kiməsə sadə gələ bilər, amma bu böyük bir şansdır, böyük bir hadisədir. Fan kluba mesajınız? Fan klub, yorulmayasınız və sizə səbir arzulayıram, sizə can sağlığı arzulayıram. Möhkəm olun, bir olun. Və Allah eləsin ki, bu Eurovision-la bağlı olan sizin layihəniz bir neçə dəfə imkan olsun, şanslı olasınız. Like your fire!